Bey'den yazılan reyleri siz okuyursunuz mu? Gede Bey'den yazıyor ki, Şirzad bizde reis işleyip. Orada 3-4 tane kızı belə bu hala salıb. Azyaşlı Nərmin Quliyevanın qətlində təqsirli bilinən İlkin Süleymanovun Gəncə Ağır Cinayətlər Məhkəməsində keçiriləcək növbəti məhkəmə prosesi təxirə salınıb. Məhkəmə binası qarşısında mətbuata açıqlama verən İlkinin yaxınları və həmkəndiləri növbəti diqqət çəkən məqamları dilə gətiriblər. İlkinin həmkəndisi bildirib ki, Tovuz rayonunun keçmiş polis rəisi Şirzad Əsgərov əvvəllər rəisi olduğu Gədəbəy rayonunda o rəis işlədiyi dönəmlərdə Nərmin Quliyeva cinayətinə bənzər hadisələr yaşanıb. Toy zahmatına ki, İlkinin arkasında durup bu cinayeti batırmağa koymur. Əsr cinayet gedir, 100% Şirzaddır. Bu toy reisinin, Gədəbəy deyişdiyim. Bax, onu reylerini mən özüm oxumuşam. Hər kim cinayetli səbəbli varsa, bu cinayeti görədirsə, bu cinayetin üstünü ört bastır edirsə, İlkini günahsız bu zulümlərə qoysa, Allah onun balalarından çəkir. Biz 3 il nə keçir ki, öyümüzdə oturduğumuz yerdə qapımızın ağzına onu turluyublar. İndi Şərif deyir, niyə İlkin deyir, bunu keçirməyib? Polisə məlumat verir. Ay Şərif, sən niyə öz cəsədinə baxmayıbsan? Hələ bir İlkinə öz nəsiyyət verirsən. Nə ana, nə ata cəsədə baxmayıb. Heç kim. İlkin niyə söndürmədi? Birinci cəsəd canlı olsa, orada çapalıyar da, düzdürmü? Reaksiya verir, adam bilər canlı tez ona yardım edir. Bu, öyle olduğu məlumdur ki, hərəkətlərindən. Yaxşı, mən sual verim, İlkin yad adam idi. Qonşuydu, bəs sən doğmasıydı. Niyə gecəni evladından keçirmədin, orada getdin, yaxdın? Səhərə qədər yanda durmuşdun. Bəli, niyə keşik çəkmədin? Allahım bugün İlkin itiham edirsən. Heç baxmadın belə. Bir adam qonşu, bir kent sakin olarak biz ağladık, özümüzü öldürdük. Onun anası oturdu, gözünden bir damla yaş açır. Şokdayım, ne şokdadır, ne qəti ana, ne təranadır ki, o fəryad eləmədi balasının yanından keçdi. O balasını gərək o qucaqlayıydı orada, o fəryad eləmədi. İndi də heç bir dənə təsir eləmirdi ona ki, ya bunun balası ölüb, ya bir fəxr eləyir onunla, fəxr. Ana fəxr eləyir balasından ki, bu balası ölüb.